Bakı kalbasası bizim marketten aldım. Yani səhər yemək üçün. Yani gördüğünüz gibi buradan görsənir hətta qıl. İçində de düz içine girip yapışıb. Yani bir avırçılıq. İçindən sümüyə bənzər yad bir cisim də çıxdı. Yani yad qıllar da çıxır. Prosto qıllar o kadar şəffafdır ki, yani görsənmir. Yani doludur içi de. Yani bildiğiniz yani bu görüntü. Yani bunu uşaqlar yiyir bunu. Yani görürsünüz de bu tükdür ve tük kalbasanın içindeydi. Hatta burasındaydı. Mən bunu ayırıp biraz çıxardım. Ama yine de yani eline götürüp baxan baxa bilər ki, yani bu içindedir. Yani qida təhlükəsizliyinə de bunu vermişim. Xəbər gəlməsə 102'ye yığacağım. Yani bunun bir tədbiri olmalıdır. Çünkü bunu uşaqlarımız da yiyir. Ailemiz yiyir. Yani yani üstündeki nömrələri de yığırsan açmıyorlar. Halal. Bu da bizim halal kalbasamız. Bakının halal kalbasası.